Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Ali Sovetinin keçmiş deputatı Hicran Kərimli Moskvada vəfat edib. Bir az xəbər verir ki, bu barədə Lent Aza mərhumun yaxınları məlumat verib. Bildirilib ki, sabiq deputatın ölümünə koronavirus səbəb olub. Onun cənazəsi sabah Azərbaycana gətiriləcək və Bakıda dəfn olunacaq.